Əmlaklı ailələrin özünü məşğulluğu ilə bağlı növbəti tədbir keçirilib. Ailə əməyinə əsaslanan fərdi təsərrüfatların yaradılmasına köməklik göstərilməsi məqsədi ilə Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Babək, Ordubad, Şərur, Culfa, Şahbuz, Kəngərli və Sədərək rayonlarından olmaqla ümumilikdə 22 az təminatlı ailə müəyyənləşdirilib. Həmin az təminatlı ailələrdən 17 nəfərinə yanında balası olan iri buynuzlu, 2 nəfərə yanında balası olan 10 baş xırda buynuzlu malqara, 2 nəfərə mini yer şumlayan aqreqat, 1 nəfərə isə meyvə şirələri və turşuların hazırlanması üçün ləvazimatlar verilib. Bununla əlaqədar keçirilən tədbirdə çıxış edən Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Nicat Babayev, Muxtar Respublikada az təminatlı ailələrə göstərilən dövlət qayğısı, onların məşğulluğunun təmin olunması istiqamətində həyata keçirilən tədbirlər barədə danışıb. Qeyd olunub ki, özünü məşğulluğa cəlb olunan ailələrin təsərrüfatlarında qısa müddət ərzində artımlar olub, bu da həmin ailələrin sosial rifah halının yaxşılaşmasına müsbət təsir edib. Sonda az təminatlı ailə təmsilçilərinə verilən aktivlərlə bağlı sənədlər təqdim olunub. Müraciət eləmişdim. Mənə özünü məşğulluq proqramı çərçivəsində kömək eləsinlər və sağ olsunlar, mənə bir ədəd yer belləyən aqreqat verdilər. Buna görə öz minnətdarlığımı bildirirəm. Çox sağ olsun. Mən az təminatlı ailə olduğuma görə müraciət elədim. Dövlət mənə belə bir texnika verdi. Onunla öz ailəmi keçindirmək üçün bu texnika vasitəsilə işləyəcəyəm, ailəmin gəlirini artıracağam. Ərhan Novruzov, Ramilə Kazımova, Samir Mehdiyev, Bəhruz Ənfəyev xəbərlər.